Hörmətli izləyicilər, xəbəri daha çox insanın görməsi üçün videonu bəyənən əlləriniz dərk görməsin. Aksu'nun Gəgəli kəndinin şimal-qərb tərəfində El Yeri adlanan dağlıq ərazinin yaxınlığında yanğın başlayıb. Reportun Yuxarı Şirvan bürosu xəbər verir ki, ötən gün saat 10:30 radələrindən başlayaraq sözü gedən ərazilərdə kolkos yanır. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin Axsu, Şamaxı və İsmayıllı Yanğından Mühafizə hissələrindən 5 yanğın söndürən maşın və xeyli canlı qüvvə cəlb olunub. Hazırda yolsuzluq və çətin relief şəraitində getdikcə yayılan yanğının söndürülməsi üçün gərgin mübarizə aparılır. Əsas diqqət yanğının dağlardakı meşəlik ərazilərə keçmədən söndürülməsinə yönəldilib. Qeyd edək ki, yanğınla mübarizəyə mülki vətəndaşlar da cəlb olunub.